Əgər videolarda, zatlarda kişi səsi, qız səsi, oğlan səsi, zat belə səslər əgər çıxartmaq istəyirsinizsə, Bitcoin Candy, Ascent Infinity-i yüklüyürsünüz və orada yüklədikdən sonra indi quraşdırırıq. Əgər YouTube videosunda özün kişi kimi, robot kimi, zəpa zəkamı, qız kimi, it kimi, yəni orada bəzi səslər var. Hər cürə səslər olur. İndi yoxlayacağıq. Güya düzdür, güya saxtadır. Güya düzdür da uşaqlar. İndi yoxlayacağıq. Yəni düz olsa abunə olub like atırsınız. İndi yoxlayacağıq uşaqlar, baxın. İndi yüklənəcək. Bunu belə tezcənə girək uşaqlar. Girdik. İndi yoxlayırıq da səsimiz adımız görək. O kişi səs olacaq. Görək uşaqlar, səsimizi yoxlayırıq. Saxtadırmı, doğrudurmu yoxlayırıq. Siz də kanalımıza abunə olub like atarsınızsa məni çox sevindirərsiniz. 30 abunə az qalıbdır. Abunə olsanız məni çox sevindirərsiniz. Açıldı. Nəsə burada reklam verdi. Gözlü burada reklam, burada kəsirəm. Baba burada mənə nəsə göstərir. Hə, bir zat seçməliyəm. Hansı bir var? Çin zat var. Mən də rus dilini seçim. Rus dilini biraz bilirəm. Nə oldu? Uşaqlar, belə şeylərə inanmayın. Boş-boşuna işləyim uşaqlar bunları. Yalnız yaddaşını doldurmaqdansa deyim, mən işləyim, yoxlayım. Yəni yaddaşını doldurmayın deyə boş-boşuna. Gördüyünüz kimi saxtadır. Hackerlik eləyirəm. Açılmır. Saxta olmaya da bilər. Birinci olmayan çıxartmaq üçün birinci yoxlayım. Hə, bu zapay zəkadır. Zapay zəka məndə yoxdur ki, axı, yüklü deyil. Zapay zəka ilə olur bu. Uşaqlar, gördüyünüz kimi tapanca salladıq. Yəni, zapay zəka ilə. Rus dilindən biraz başım çıxmır. Başım çıxsa biraz deyəcəm də. Çox da başım çıxmır. Hə, gözlə. Görək, yoxlayaq, düzdür uşaqlar. Ha, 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 ha. Gözlə. Gözlə uşaqlar. Aa, düz kimidir, bəlkə düzdür. Yalnızca bunu özüm yalnız çıxartmayayım. İndi yoxlayım bir. Özüm çıxmayayım. Neyse, belə şey olur. Aha, buradan çıxırıq. İndi close yapı. Aha, ay yer getdi. Ana, beynim xarab oldu. Aha. Nə oldu? Hı. Yalnız bir dəfə deyirik. Nə oldu? Gördüyünüz kimi robot səsi zat çıxmır. Uşaqlar, gördüyünüz kimi saxtadır. Robot zat səslər çıxmır. Demək hamısı saxtaymış. Amma bir şey deyəcəm. Deyənsiniz ya pullandı, ya pulsuzdur, bilmirəm. Amma səsi, robot səsini açdım, nəsə açılmadı. Gördüyünüz kimi saxtadır. Amma girdim, səs zadı açdım, axı nəsə olmur. Ortana telefonun səsini qoymuşam. Biraz yoxlayaq, bəlkə oldu. Gözlə uşaqlar, bir yoxlayaq, bəlkə problem var. Hə, mikrofon da qoşulu olmaya bilər, bəlkə. Bununla mırtdaşırıq, səs zat da vermir. Ha, bu uşaqlar bir şey deyəcəm ya bu arada. Bunlar bu Merhaba, arada yeni insanlarla tanışmaya hazır mısınız? Soul Star'da dünyanın her Uşaqlar, bunların başını buraxın uşaqlar, silin bunu. Yalanına görə yaddaş saxta olacaq deyə ona görə. Məndə bir dənə uyğu, məndə şey var deyə siləndə məndə yaddaşda qalmır, ona görə deyirəm. Ona görə deyirəm, nə deyim, mən eləyim. İndi deyəcək siz də məzələrsən məndən, xeyr. Sonra, uşaqlar, elə şeylərə inanmayın, saxtadır, gördüyünüz kimi saxtadır. Nə deyim, saxta idi. Gördüyünüz kimi tapanca allatdılar, saxtadır, inanmayın.